Zulmet gece. Gözümde saysız ulduz. Karanlığı yarıp gelen birisi var. Bir canavar. Tenha, yalnız. Ayağının altındaki yer titriyor. Karşısına çıksa eğer şiir titriyor. Ona ancak düşman olan olar yemi. Baxışları en korkulu güllə kimi. Yorulmadan, usanmadan adımlayıp uca dağın zirvəsində qərar tutur. Bu məkanın kirlənməmiş havasından biraz udur. Məğrur başın qaldıraraq oğluyur. Birdən ayın ışığında boz tükləri parıldıyor. Hə, bu boz qurtdu. Ayağının altındakı doğma yurtdu. Ulu Türk'ün xilaskarı bu boz qurdu tanımayan var mı görən? Ayağının altındakı Türk'ün yurdu tanımayan var mı görən? Bəs kimlerdir parçalayan bu torpağı iki bölən? Zülmət gecə. Ölü sükut. Bu sükutu pozan bir ses peyda olur. Zülmət gecə bulut kimi bu ses ilə bir an dolur. Au, au, qoy açılsın Türk'ün yolu. Bükülməsin Türk'ün qolu. Au, au. Bədənimdə axan qanım ruşa gəldi. Türkəm deyə bu haykırtı xoşa gəldi. Au, au, ürəyim bu səslə dolu. Bozqurt sənsən. Bozqurt mənəm. Bu qurt kimi düşmənimi bir gün yenəm. Au, au, qoy açılsın Türk'ün yolu. Bu niyyətdən, bu məqsəddən çətin dönəm. Au, au. Qoy ucalsın bu səs göyə. Nə mutludur o kəslər ki Türkəm, Türkəm, Türkəm deyə. Yol ver Türk'ün bayrağına. Qoy döşənsin düşmənləri ulu Türk'ün ayağına. Haykır, susma, sən də ula. Xəbər çatdır sağa, sola. Bozqurt hirsi yaman olur. Səbri bitən zaman olur. Pəncəsindən qığılcımlar saçılacaq. Dişlərindən it güllə açılacaq. Diz çökəcək qarşısında hər kəs o an. Bax, o zaman gec olacaq. Çünki bozqurt vermir aman. Bükülməzdir Türk'ün yolu. Qoy var olsun Türk'ün yolu. Au, au, au.